Salam değerli aziz izləyicilərimiz. Bugünlər Binə qəsəbəsində Sünçün Villalar məhəlləsində Binon Vermağa yaxın iki mərtəbəli belə bir gözəl evin təqdimatını aparacağam. Dəyərli izləyicilərimiz, ətrafımız yaşayışlıdır. 218 nömrəli məktəb tam yaxınlığında Binon Vermaqdan, yəni Astanovkadan 160 nömrəli avtobusdan düşdünüz, 200 metrcə evdəsiniz. Dəyərli izləyicilərimiz, evimiz keyfiyyətlə, tam keyfiyyətlə tikilmiş bir evdir. Burada belə bir qarajımızdır. Bir maşın qaraj rahatçılıqla daxil olunur maşın. Burada əlavə olaraq belə bir otaqdır. Qəşəng, yəni özünüz üçün otaq yarada bilərsiniz. Sonra əlavə olaraq bu hissədə yenə belə bir evin altından giriş var. Burada belə bir otaq, yəni mətbəx də deyə bilərsiniz aşağıda. Kombisi buradadır. Dəyərli izləyicilərimiz, kombi də qoşulubdur. Bu da belə bir yenə otaqdır. Yəni dəyərli izləyicilərimiz, yuxarı ilə aşağı ilə bərabər 5 otaq kimi sayılırdı. Aşağıda bir mətbəx, bir iki otaq, yuxarıda da 3 dənə otaq, mətbəxdir. Qaz, işıq daimidir. Yəni asayğacları var. Suyumuz artizan suyudur, 24 saatdır. Ətraf yaşayışdır dostlar. Keçirik indi evin içərisinə. Girişdə belə bir koridorumuz var. Çox qəşəng koridordur. Radiator da taxılıb. Burada sol tərəfdə bizim mətbəximizdir. Radiator da qoyulubdur. Qapılarımız da qəşəng qapılardır. Burada bizim belə bir qonaq otağımızdır dostlarımız. Çox qəşəng televizor kabelinə kimi rozetkası. Dəyərli izləyicilərimiz, evimiz bir ilin evidir. Bir nömrəsi beton, kəmərinə kimi hər bir şey atılıbdır. Burada belə bir geniş yataq otağıdır dostlar. Sonra ikinci belə bir geniş yataq otağıdır. Qapılarımız ağır qapılardır, qəşəng qapılardır. Bu da bizim sanitar və sanuzel qovşağıdır. Aksesuarlarına kimi qoyulubdur, moydadından kimi qoyulub. Dəyərli izləyicilərimiz, evimizin qiyməti 80 min manata deyilir. İnşallah gəlinizdə real alıcı ilə danışıb razılaşma olar. Allah alanı satanda xeyir versin. Sağ olun, var olun.